Down sindromu olaraq 1862-ci ildə Langdown Down tərəfindən, ingilis həkimi tərəfindən müəyyən edilib, bir qız uşağında müayinə edib, ona mongolizm diaqnozu qoyub, amma illər keçdikdən sonra Avropa alimlərinin təkidindən sonra bu sindroma Down sindromu adı verilib, amma 1959-cu ildə ingilis genetiki Lajen tərəfindən müəyyən olunub ki, bu konkret xromosom problemi olandır. Down sindromu uşaqlar, əsasən oğlan uşaqlarına daha çox rast gəlinir və 46 xromosom əvəzinə 47 xromosom olur.